Mərkəzi Bankın sədri Elman Rüstəmov son günlər ölkə ictimaiyyətində rəhbərlik etdiyi qurum üçün tikiləcək inzibati binanın qiyməti ilə bağlı gedən müzakirələrə münasibət bildirib. Rüstəmov qeyd edib ki, Mərkəzi Bank öz vəsaitləri hesabına tikiləcək. Stat: Mərkəzi Bank büdcədən heç bir vəsait almır. Son 3 ildə dövlət büdcəsinə 7,8 milyardlıq manat vəsait köçürüb. Cari ildə 250 milyon pul köçürməyi planlaşdırılır. Binanın tikintisi 4-5 il çəkəcək. Statın sonu. Azərbaycanda sosial kartlar ləğv olunacaq. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyinin sədri Mustafa Abbasbəyli keçirdiyi mətbuat konfransında deyib. Abbasbəyli deyib ki, agentliyin elektron sistemlərində də müvafiq uyğunlaşdırmalar artıq təmin olunub və qurum bu prosesə tam hazırdır. Stat: Qanunvericiliklə bağlı son mərhələdə qəbul ediləndən sonra sosial kartları dövriyyədən çıxara biləcəyik. Şəxsiyyət vəsiqəsinin üzərindəki FIN nömrələr sosial kartların nömrələri ilə artıq uyğunlaşdırılıb. Yəni, sosial sığorta nömrəsi yenə qalacaq, amma karta ehtiyac olmayacaq. Statın sonu. Azərbaycan ordusunun vətən müharibəsində yaralanmış müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu şəhid olub. Ağcabədi rayonunun Yuxarı Qiyamətdinli kənd sakini 24 yaşlı Maxi Əliyev Azər Dilavət oğlu oktyabrın 15-i Xocavənd istiqamətində gedən döyüşlərdə başından ağır yaralanıb. O, yanvarın 28-də müalicə aldığı xəstəxanada vəfat edib. Azər Əliyev bugün Yuxarı Qiyamətdinli kəndində dəfn edilib.